Prezident İlham Əliyev Azərbaycanla Avropa İttifaqı arasında əlaqələrin uğurla inkişaf etdiyini qeyd etdi. Avropa İttifaqı ilə Azərbaycan arasında konstruktiv dialoqun mövcud olduğunu söyləyən dövlətimizin başçısı Avropa İttifaqı Şurasının prezidenti Şarl Elmish ilə müntəzəm dialoq apardığını xatırlatdı. Prezident İlham Əliyev prezident Şarl Elmishin Azərbaycan-Avropa İttifaqı münasibətlərinə, həmçinin Ermənistan-Azərbaycan əlaqələrinin normallaşmasına töhfəsinə müsbət qiymətləndirdiyini vurğuladı. Təbiiqullar Azərbaycan-Avropa İttifaqı münasibətlərinin inkişafından məmnunluğunu ifadə etdi. Cənub Qaz dəhlizi məshvərət şurasının iclasında iştirak etmək və Azərbaycan Avropa İttifaqı ilə əlaqələrinə dair müzakirələr aparmaq üçün Avropa İttifaqının iki komissarının bu yaxınlarda Azərbaycana səfər etdiyini xatırladan xüsusi nümayəndə səfər çərçivəsində çox səmərəli müzakirələrin aparıldığını dedi Təbiq ki, Kardada prezident Şəhrlüm Şərin Azərbaycan Avropa İttifaqı münasibətlərinə həmçinin Ermənistan-Azərbaycan əlaqələrinin normallaşmasına önəmli dəstək verdiyini bildirdi. O, həmçinin Azərbaycanla Avropa İttifaqı arasında əməkdaşlığa dair yeni saziş üzrə danışıqların tezliklə yekunlaşacağına ümidvar olduğunu dedi. Prezident İlham Əliyev Avropa İttifaqının 2-ci komissarının Cənub Qaz Dağlıqı Məshvərət Şurasının iclasında iştirakının müsbət qiymətləndirildiyini və bunun Avropa İttifaqının Azərbaycanla münasibətlərə verdiyi önəmin ifadəsi olduğunu bildirdi. Dövlətimizin başçısı Azərbaycan Avropa İttifaqı əlaqələrinin şaxələndirilmiş xarakter aldığını və bir çox sahələri əhatə etdiyini diqqətə çatdırdı. Prezident İlham Əliyev Avropa İttifaqının qonşuluq və genişlənmə üzrə komissarı Olivier Varheylinin bəyan etdiyi kimi Azərbaycanın müxtəlif layihələrin dəstəklənməsi üçün 2 milyard avro dəyərində güzəştli kredit xəttinin ayrılmasının da əlaqələrimizin müsbət inkişafının göstəricisi olduğunu bildirdi. Dövlətimizin başçısı ötən ilin dekabrında prezident Şarl Ərlimişelin təşəbbüsü ilə Brüsseldə Ermənistanın Nazirin də iştirakı ilə keçirilən görüşün əhəmiyyətini vurğuladı. Prosesd günlüyünün önəmli diqqətə çatdıran Prezident İlham Əliyev bu xüsusda müzakirələrin və praktiki işin aparılmasının vacibliyini qeyd etdi. Həmçinin Azərbaycana minələrin təmizlənməsi prosesində veriləcək dəstəyin təqdir olunduğunu dedi. Dövlətimizin başçısı Avropa İttifaqı ilə Azərbaycan arasında əməkdaşlığa dair saziş üzrə danışıqların intensiv şəkildə aparılması və onun tez bir zamanda yekunlaşdırılması üçün müvafiq qurumlara tapşırıqların verildiyini diqqətə çatdırdı. 1-ci Ermənistan-Azərbaycan müharibəsi zamanı 4000-dən artıq insanın itkin düşdüyünü xatırladan prezident İlham Əliyev ötən il Brüsseldə və cari ilin fevralın 4-də Fransa Respublikasının prezidenti Emmanuel Makronun təşəbbüsü ilə dördlü formatda keçirilən görüşlərin nəticəsi olaraq itkin düşmüş şəxslərin taleyinin və onların basdırıldığı kütləvi məzarlıqların müəyyən edilməsi məsələsində Ermənistan tərəfinin konstruktiv formada davranmasının vacibliyini diqqətə çatırdı. Görüşdə həmçinin Ermənistan-Azərbaycan arasında kommunikasiyaların bərpası, sənədlərin dilimitasiyası və digər prinsipiyal məsələlərə dair Ətraflı fikir mübadiləsi aparıldı.